Salam, sabahınız xeyir olsun değerli hörmətli izləyicilərimiz. Çəkilişimizə başlayırıq. Bu gün də gün ərzində olan çəkilişlərimizi sizlər üçün təqdim edəcəyik. Gördüyünüz kimi mətbəximizin kafelini dram vurmağa başladıq və gözəl bir kafe seçimi edildi. Allah bütün sahibkarlarımızın, bütün dəstək olan xalqımızın, millətimizin Allah köməyində olsun. İndi pləkənimizi bax görürsünüz. Sulamışıq, inşallah başlayıb pləkənin kafellerini vuracağız. Tam yetişimimiz de süratli şekilde vurulur. Mən belə fikirləşirəm ki, artık bu günleri yekunlaşmaq olar. Tam yetişimden gördüğünüz kimi artık yavaş yavaş tam yetişimiz yekunlaşır. Həmçinin palçığımız tutulur. Tez tez inşallah süratli işlerimizi aparacağız. Allah koysa. Yolum yok mu? Evet. Allah kömüğün olsun. Aha, mi var? Dur da. Böyle değerli izleyicilerimiz, işlerimiz inşallah bugün gedən tüm işlerimizin her birini görəcəksiniz. Allah koysa balansımıza 4 manat vəsait köçdü. Dünən yenə canlıdan sonra kimdirsə bu ücret 3-cü səfərdir ki dəstək olur. 2 manat bir gəlmişdi demişdim, yəqin ki xatırlayırsınız, adı yox idi. Sonra 4 manat bir gəlmişdi, 4 manat da dünən balansımıza canlı yayımdan sonra yenə vəsait köçdü. Allah bir daha bütün dəstək olan izleyicilerimizin köməyində olsun. Allah Ağcabədli Pərviz qardaşımızın canını sağ eləsin. Pərviz qardaşımız da həmişə tez-tez dəstək olur. Allah cibini dolu eləsin, dəyərli Pərviz qardaş. Ləman bacımızın Allah köməyində olsun. Ramilə bacımızın Allah acil şəfalarını versin inşallah. Ləman bacımız da həmişə bizə tez-tez dəstək olan izleyicilerimizdəndir maddi cəhətdən. Bu evlerin tikilməyində Ləman bacımızın da həm maddi, həm mənəvi köməyi çox dəyifdir. Allah canını sağ eləsin, Allah özlüsün, bol eləsin inşallah. Təşəkkür edirik bütün vəsait göndərən xalqımıza, dəyərli millətimizə. Bu indiyə kimi gördüyünüz tikilən evlər hamısı kanalımızın təşkilatçıları və xalqımızın birliyi sayəsində, xalqımızın birliyi nəticəsində tikilərə yərsəyə gəlibdir. Allah bax bu birliyi bizlərə heç vaxt çox görməsin. Allah səbəbkarların köməyi olsun. Təşəkkür edirik. Canlı yayın bilirsiniz keçirilir hər gün saat 10 tamamda. Dəyərli izləyicilərimizin bir ünvana yığışdığı YouTube'da Şəhid Analarına Yardım Fondu kanalında. Bax bu videonu izlədiyiniz kanalda hər gün saat 10 tamamda başı vaxtı ilə canlı yayın keçirilir. Və hər kəsi də canlı yayını izləməyə dəvət edirik. Çəkilişimizi Allah qorusa bu günləri izləyib görəcəksiniz. Hansı işlər görüldü, hansı yeni işlər oldu, hamısı barədə Allah qorusa bildir. Məlumat veriləcək sizlərə, siz dəyərli izləyicilərimizin hər birinin məlumatı olacaq inşallah. Allah hər birinizin canınızı sağ, ruzunuzu bol eləsin inşallah. Həyatımızdakı güllərimiz tutubdur. Görsünüz yeni yarpaqlar var üstündə, dediyimiz kimi torpağın dəyişdiyinə görə görsünüz burada da yenidən yarpaq açır. Dünənləri 15 meşok semet aldıq getdi. 10 meşok demişdi ya da qardaş 15 meşok göndərdi ki artıq qalan nədirsə onu da gətirib qaytararsan. Sabah inşallah bir çəkilişimiz olacaq. İzləyicilərimiz üçün təqdim olunacaq. Maraqlı bir çəkiliş yenə sabah olacaq. Dəyərli izləyicilərimizin hər birini dəstəyə, köməyə, birliyə çağırırıq. Kanalımızda fəal iştirak edin. Əlinizdən gələn qədərinlə dəstək olun, kömək olun, paylaşın. Yaxınlarınızı, dost tanışlarınızı hər birini
Şəhid analarına, yardım fondu kanalına dəvət edin. Biz də əlimizdən gələn qədərindən inşallah həmişə şəhid ailələrinə kömək olacağıq. Artıq Abşivkanın dolğusunu, lakını vurduğumuz üçün ayaq altı lazım deyil. Ona görə də artıq ayaq altını yavaş-yavaş sökürük. Həmçinin sağ olsun mətləb ustamızda pləkənin kafelinin vurulmasında öz köməkliyini göstərir. Allah mətləb əmrində canı sağ eləsin. Ədalət əmrində Allah köməkliyində olsun. Rəvan qardaşım Allah canı sağ eləsin. Təşəkkürümüzü bildiririk. İnşallah bakıyorsunuz bu cür gözəl kafellərimiz alınır. Söz buradan da tam etişimimiz devam edir. Yorulmuyorsan hadi artık. Sağ ol, hoş geldin. Hadi hoş geldin. Hoş günün olsun. Allah kömür olsun.
sana. Diğer gelen kömeği yiyor sana. Sakladın abi, sen çıksın. Sakladın. Bal değerli izleyicilerimiz, gördüğünüz gibi plakanımızın kafelleri yavaş yavaş fırlıyor. Yormuyorsun Batlı adam. Çok zor. Hoşçakalın. Ya burada var plan artık. Yaşıyor. Gel. O sıkır helamış şey için mi? Evet, dişler var. Bu kesildiyse sıkır. Bu çarpası iyi değil. Ama kaşe çıkacak. Ha, figürü kaşe. Hava tutkundu ama bürküdü. Yağış yoktu, telefonda bakmış ama burada hava tutkundu. Bu gün yoktu ama bürküdü, hava dayandı. Havalar geçtikçe de değişir de soğuyur. Uzun kışa gelir. Değerli izleyicilerimiz, bu dönemleri kumu da getirmişik. 7 çalış. Qum gətmişik, dünən də istifadə elədik bir xeylaq, bu gün də xeylaq işlədirik, hələ ki lazımlı materiallarımızın hamısını almışıq, var işimizin getməsi üçün. Amma təbii ki, o xırda para işlər var, vaxt aparan işlər, əsas biri o kafeli idi, tamet idi, tameti üçün qutarırıq. Allah qoysa azalıb, bax, bir dənə bu birləşməni birləşdirsək, bir dənə qalır o darvazanın ağzı. Paduquya da gedəcək, orası var. Paduquya da vurulacaq. Onları seç qala, əldə qoyarsan kəsinti işləməcək yox. Kəsinti işləməcək, sunacaq. Evet, bunu yana əldə qoy, çoxdan da tapsın. Sən uzunu qoyurlar, görsən bir çıqqılı bir şey çatmır. Kəsintiyə qoymağa işlənir o, künç dərəzədə. Plaşanın da sinəliyi qutarsa, o birilər rahatdır. Vaxt aparan əbağ o sinəliyik.
Matla abim, sen ne çıldı bu sanattasın? Allah sana da çamayan olsun. Zamanın imkanı yaxşı olanda bizim de imkanımız yaxşı olur. Elə. Gecələ yeyəcəm işlədirlər. Canlı da elə demirdim, amma deyirlər elə işlədirlər, yeyəcəm. Onun qulpuna lenta salmaq olar. Onun o qulpu əlində tutduğum var, sarı fırlanır yerində. Ola lenta zad dolamaq olar içərdən. Çıxardıb lenta dolayıb salsam küp oturacaq. Deyib o dəmir yerinə lentanı dolayıb. Ya şey, o qaza dolayırlar, dur basın. O çıxdı. Ya da ora bir sən nə qarasan? Clay tör içinə clay tör toxasan ora. Dəmir clay oldu. Olmalıdır bu da.
baxayım. Eləsi var ki, tük kimi deyil. Hərəsi bir razı nedir bu tam olsun. Qalıbın dedilər də deyil, qalıb sonradan. Bir kere qalıb. Əylif, dəyişib. Gəlif desəm. Onun altına o qədər palçıq qoymaq lazımdır ki, o qədər düzgün qoruyor. Birinin altına palçıq çox gedir, birinin altına gedir. Yiyem onu düz. Hamısı bir şey olsa. Salamlar. Hoş geldiniz. Xeyirli olsun, yorulmayasınız. Sağ ol, Allah kömək olsun. Gözdür Əli. Sabahın xeyir, Afəkan. Tezdəndən durub getmişsən. Axtardıq, tapmadıq. Qaçaqda. Əli. Allah köməyin olsun, Allah razı olsun. Sağ ol. Sağ ol. Sağ ol. Cəmir aldı. Hə, hə, deyim. Aldıq çox. 24 manat elədi hamısı. Ədalət həm böyürlər. Sağ ol, Allah köməyin olsun. Hə, Allah can sağlığınıza qismət eləsin. Sağ olun, sağ olun. Ən mənim istəkli yezləm, mən gözəl etdim. Ən dəyərli yezləminə biri bax burada. Yəni, mən bunu faydalan edəm, həddindən artıq çox istəyirəm. Yəni, qaldığına görə deyirəm. Valla, bir bax bunu. Çox sənəli olsun. Sağ ol, evet, Allah köməyin olsun. Sağ ol, evet, sağ ol. Yaxşı deyil, bunu yazamaq istəyir. Bəli, dəyərli izləyicilərimiz, çəkilişimiz davam edir. Xəqani qardaşlar sağ olsun, gəldi, əlindən gələn köməkliyi göstərdi. Təbii ki, onda Bakıda işi var idi, yarımçıq qoyub gəlmişdi, amma dedi ki, bugün getməliyəm. Elə dünən gecə saat ardası 3-4-də kimi işlədilər. Allah canını sağ eləsin, bütün əziyyət çəkən ustalarımızın Allah hər birinin əlin qolun var eləsin. Çəkilişimiz də öz qaydasında qaldığı yerdən davam edir. Bəli, dəyərli izləyicilərimiz, görürsünüz, pilləkənimizin kafelini yavaş-yavaş sinəliyini vururuq. Tam işimiz də davam edir sürətlə. Allah qoysa, tez bir vaxtda bacardığımız qədər çalışırıq ki, tam işimizi də daha tez yekunlaşdıra bilək. Palçıqdan deyir, gətirəndə bir iki lapatka verərsən mənə burdan. Hə, olur.
Bu strümet kırmır. Hele mi kafeli düz kesmek için? Bəs de dökməmi? Yok, yaxşıdır. Hələlik yoxdur. Bu olmasa... Buna qarır, lez vardır, yoxsa ne qarır? Ağzı almaz. Para verip filan. Allah azir saatte buluyorum. Tok ne işti onda bu yoksa? Yok. Bu sadece akşam ile görmüyor. Kaşar şey. Oğurlar mı? Harbi. Bir bir işleyen de bu etiketli yol edilir. Bir de bir yerde yol kuralım işleyik. Kulak yiyoruz. Bir yerde bu hafı yedi çıkıcı. Yol kuralımdan kim söylüyor? Evet. İçin en vagon da var. Boş vagon da. Baş mı? Tövbe var. Ne kadar insan var ki. Ama bir söz sormayın, sen bilirsin yaxşı. Bu kant koymuşsan, kant en axırda işlenmiyor. Bu? Ha. Bu, ben sadece kesip yerini koydum. Üstlerine yığacağım, betonlayacağım, biraz salacağım yerini. Ha, heç, yok, yaxşısın sen bilirsin, onu gördüm ben. Prosto... Yok, kant sormayın, üstten yaxşı var, o bak bu. Bu keçmədi, elə mi? Ha, deyə arxasından. Set kaçımı bir keçir içeri, ha. Hem buranı tutur, hem buranı tutur, daha oradan da çıkabiliriz. Ne kırıla bilmiyiz. Çoğalım görsen rahatsızlık olsun değil mi? Kapron kamp, o biraz ucuzdur. O kapron da şeyle, kreyle yapışır da. Yapışıyor o. O sıkmır, yok, bezaytın, doğru lan. Sen, öyle mi, kesinti götürmeyi çözdü. Ama ayak dayan kimi kaprona? Görsen bir ay çay, kırıldı ki, o da düz geldi. Altın tarazını çıxartsan tamam. Yəni burada məsafə çoxdur. Altın doldura bilmirəm. Biraz bunu doldurum ki. Buradan da bir diş artırdıq da biz. Onun için kumla da doldurmak olardı. Ha? Kumla da doldurmak olardı. Kumla da dolduracağım. Şey, sinerliye kim dolacak? Şimdi plaçanın o şeyin düzende, ayaklığı. Onun kum töküp üstünden vurmak olur yoksa? Evet. Altın qumdan doldum. En yaxşı istiyaç qan verib daraq. Sementlə. Matla vurmaq. Hə, yaxşı. Bu nədir özün? Deyil, qoxdur, eləmi? Sağolun. Sağolun. Bayağı övüşüm. Sağolun. Ne vayın atası ne kadar oldu? Yola saldılar Bakı. Kedi var mı? Kedi. Ne vaydır dedi yoksa burada ne? Ravan da masazdı, ona göre sağ alsaydı. Bir karar keseydi.
Bəli, dəyərli izləyicilərimiz, çəkilişimiz yenə davam edir. Bütün materialımız var işimizin getməsi üçün və işlərimizə də davam edirik. Tam etimiz görürsünüz, buradan da vurulur. Allah qoysa daha tez çalışırıq ki, tam etişimizi yekunlaşdırıq. Gördünüz, gözəl bir krişamız da vurulub. Sakit Tutaya buradan təşəkkür edirik. O da Hindaqdan gəlibdi. Evimizin krişasını vurubdu. Allah canı sağ eləsin. Elə ədalət əmrdə. Elə ustalar, elə Hindaqda deyəsən, ustalar çox... Hindu? Hı? Sakit əmin deyirəm, deyəm mi? Hı? Sakit əmin deyirəm. Deyirəm ki, bu ustaların elə çoxsu Hindaqdandır. Yox. Hı? Krişan deyirəm, deyirəm, sakitən vurmamışdım. Hə, kim soruşmur? Heç kim soruşmur ya. Deyirəm, elə ustaların çoxsu desən elə Hindaqlı. Hə, ustalar, Hindaqda ustalar var ki, ürəyən istəyən. Ağabey, bir şey var, şu an gəlir. Yarım yasın, söz kal. Allah kümayın olsun. Allah'ım için kümayın olsun. Ustaların isteyenlerine. Ustakçılayanlarına. Allah'ım için canı sağ olun. Bəli, değerli izleyicilerimiz, çekilişimize yine devam edirik. İşlerimiz öz qaydasında görürsünüz. Devam edir. Tam etimizdə son yekun işlər. Tam etişimiz tamam. Hazır olacaq. Görək açılışda bir dənə dron tapıb gətirə bilsək. Mərhəmət qardaş. Danışacaq görək gələ bilsə. Dronla bir çəkiliş götürəcəyik. Ümid edirəm onda qəşək tam eti yuxarıdan görəndə görəcəksiniz ki, necə gözəl bir ev ərsəyə gəlib tam etimiz necə gözəllik verir evimizə. Hələ Zahir əmi də burada kəsintilərdən işləyir, görürsünüz. Sarı dövülür, palçı. Ne var? Ne? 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 Ne
Ora kəsiləcək təsə. Qabaq kəssin ki səhv. Qabaq kəssin ki səhv. Amma oranı kəsib vurmaq lazım. Onda bu stolu burada alın. Götürək. Ora bütün biri gedər hemen. Yargıya ölçüb kəsməklə düzəltmək olar. Oranı da düzəldirəm, qranı kvadratda çalır. Qranı yığayım. Çəkilişimiz davam edir, dəyərli izləyicilərimiz, pləkənimizin kafelini vurmağa davam edirik. Bizi izleyen değerli hörmətli izleyicilerimiz, çəkilişimizi yekunlaşdırırıq. Artıq çəkilişimizi sizlərə daha tez vaxtında təqdim etmək üçün çəkilişlərimizi indi yekunlaşdırıram ki, yavaş yavaş montaj işini həll edib YouTube'a yükləyim ki, vaxtında siz değerli izleyicilerimiz çəkilişimizi izləyə bilsinlər. Xəyal olun, komment bilirsiniz, hər birimiz yazmalıyıq, komment yazmaq lazımdır. Kommentlərdə hər kəs fəal iştirak eləsin, hər kəs bir-birinə dəstək olsun, kömək olsun, bir-birinə hamı əl atsın ki, çətinlik yaranmasın. Heç kəsin üstünə yük düşməsin, çünki bir izləyicimiz kommenti biraz az yazanda bütün yük düşür digər izləyicilərimizin üstünə, onlar yazır sizin əvəzinizdən. Kommentimizi qaldırmaq üçün, yəni elə eləyək ki, heç kəsin üstünə yük düşməsin. Hamı kömək olsun, hamı dəstək olsun, hamını dəstəyə
birliğe çağırırıq bu işte. Fəal olmaq lazımdır. Herkes elinden geleni artıqlaması ilə xahiş edirəm. Köməkliyin göstərsin. Və buradan üzümü tuturan bizi izleyen izleyicilerimize və herkesi bir olmağa və maddi, mənəvi, fiziki kimin gücünə çatırsa hamını dəstəyə çağırıram. Herkes öz dəstəyini, öz köməyini göstərsin. Fərqi yoxdur. Şəhid hər birimizin şəhididir. Allah bütün şəhidlərimizin məqamını uca eləsin. Ailələrinə, yaxınlarına Allah səbir versin, dözüm versin. Yəni buradan səslənib xalqımıza, millətimizə, bizi izləyən izləyicilərimizə mən bildirmək istəyirəm ki, hamı öz köməyini, öz dəstəyini göstərsin. Bu dəstək, bu kömək hamımız üçündür. Bu fond, bu kanal hər birimizin kanalıdır. Bu kanalı biz buraya qədər gətirmişik, bura qədər kanalımızın izləyici sayını artırmışıq, dəstək olanları artırmışıq, bu qədər insanları bir araya yığmışıq və izləyicilərimiz də hər birisi öz köməyin, öz dəstəyini göstərsinlər, köməyinizi, dəstəyinizi əsirgəməyin. Birazdan Allah qoysa video YouTube'a yüklənəcək, tamam, girib izləyib görəcəksiniz gedən bütün yeniliklər barədə olan məlumatları. İşimiz dayanmır, işimiz gedir, çəkiliş yetinlaşsa da işimiz yetinlaşmır. Gecə saatlarına qədər, hətta gecə yarısına qədər belə deyək, saat 3-ə kimi, haradasa 4-3 dəmsə kimi də işlərimiz gedir, hansı ki kafeldir, vaxt aparan işlərimiz. Allah qoysa o işlərimizi də tamam vaxtında yetinlaşdırır. Allah qoysa təhvil verib sentyabr ayının 25-ci günü inşallah möhtəşəm açılışımızı izləyicilərimizə təqdim edəcəyik. Həmçinin gəlmək istəyən bütün izləyicilərimizin hər birisi ayın 25-ci günü dəvətlidir, buyurub evimizin açılışında iştirak edə bilərlər. Aç qətimi də abi. İndi ölçüm gətirim sonra. Kırmızı karandaş. Karandaş olsun. Şey, baharda gördüm de. Akşam tərəfə mi? O işıqlar qoşaqdır nə? Akşam da söz vermiş qoşaqdır. Allah qoysa. Sən mobilləri nərdə onu təşkil, qoşun verir. Ayaq altı zat qoyar. Nərdə bana o sökəməyə belə orta alamadı. Dəmir nərdivan olur. Dəmirindən qaşqanı bax belə. Buranı da qoşaram. Şöyle de qoşum istəyirsən. Kaskada sarsın. Adalar, hə. Sevim olur mantör gəlir. Vaxt yoxdur. Vaxt olsa çəkmirəm. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq. Çox sağ olun ki, bizi izləməyi unutmursunuz.
Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.